وذكر فإن الذكرى تنفع المؤمنين. لا رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، أنبر إن جهار شيدا أنجا الله تعالى همس وسنة الوصن كي الله تعالى شكرا الوصن كي الله تعالى بزي المقدس مبارك بالآية يخن ناشترر الله تعالى استيرم كي bizi o ayın haqqıyla o aya əməl edib, o ayın orucunu tutanlardan, o ayda Allah Tanrı rızasını qazanıb, onun cənnətinə daxil olanlardan eləsin. İnşallah danışacağımız elə mövzuda, bugünkü mövzumuzda inşallah qarşıdan gələn Ramazan ayı barədə olacaq. Ramazan ayı həqiqətən çox mübarək və fəzilətli bir aydır. Bu ayda Allah Taala bütün müsəlman qullarına, özünə müsəlman deyənlərə bu ayda oruç tutmağı əmr edib. Allah Taala Qurani Kərimdə buyurur ki: "Ya eyyuhellezina amanu kutiba aleykumus-siyamu kama kutiba alellezina min qablikum la'allakum tattaqun." Ey iman gətirənlər, sizdən öncəkilərə oruc fərz olunduğu kimi sizlərə də fərz olundu ki, bəlkə bunun sayəsində təqvalı olasınız, Allahdan qorxasınız. Həmçinin başqa ayda Allah Taala buyurur ki: فَمَنْ شَهِدَ مِنْكُمُ الشَّهْرَ فَلْيَصُمْ. Sizdən kim ayı görərsə, həmin ayı oruç tutsun. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem İbn Ömərin hədisində buyurur ki, بُنْيَلْ İslam عَلَى خَمْسِ İslam 5 şey üzərində bina olunmuştur. Şəhədətən لَا اِلْهَ اللّٰهُ وَاَنَّ مُحَمَّدَ رَسُولُ اللّٰهِ لَا اِلْهَ اللّٰهُ وَاَنَّ مُحَمَّدَ رَسُولُ اللّٰهِ كَلْمِ شَهَادَتِ وَاِقَامِ الصَّلَةِ namaz kılmak ve itaiz zekat vermek ve savmu ramadan ve haccil beyt ramazanda oruç tutmak və Allah evini həcc eləmək. Həmçinin Cəbrail hədisində, Umar radiyallahu anh hədisində də buyurur ki, Cəbrail aleyhissalam soruşanda ki, mənə əxbirnə aləl-İslam, mənə İslam haqda xəbər ver, İslamı mənə öyrət. Peyğəmbər sələm deyir ki, Ən təşədən ləyə ilə Allah və ənnə Muhammed Rasulullah və təqimə salavat və təzəkə və təsvəm Ramazan və təhacu beytəlləllah haram istətad edəyi zəlik. Əv kəmə qal. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, İslam deyir, nə deyir? La ilahə illallah Muhammedur Rasulullah demək, namaz qılmaq, zəkat vermək, oruç tutmaq və gücün çatarsa Allah evini həcc etmək. Və bu göstərir ki, İslam dininin əsas rükünlərindən biridir. Həmçinin İslam alimləri bütün ümmət icma edib ki, icma etmişlər ki, ittifaq etmişlər ki, Ramazan orucu İslamın 5 ərkanından biridir. Hər bir müsəlmanın üzərinə fərzdir. Yəni, və bunun üçün də hər bir müsəlmanın ağlı üzərində olan həddi bulğa çatmış, sağlam və səfərdə olmayan hər bir kəsin üzərinə Ramazan orucu tutmaq fərzdir. Ramazan orucunun həqiqətən böyük savabı vardır. Allah qatında böyük əcri vardır. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu həcri bu səbəbi bəyan edir, buyurur ki: "Mən sağam Ramazan imanı və ihtisabən." Aleyhisselam. "Ufra lahu ma taqaddama min zənbi." Kim Ramazan orucuna imanla iman gətirərək və əcrini Allahdan umaraq tutarsa, onun keçmiş günahları bağışlanır. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem başqa bir hədisdə buyurur ki: "Allah Taala hədisi qüdsdə buyurur ki: "Kullu amali ibn adam lahu illa salat illa siyam." Adam oğlunun hər bir əməli onun üçündür, oruçdan başqa. فَإِنَّهُ oruç deyil mənim üçündür və əna uzzibihi və onun da əcrini yalnız mən verirəm. Çünki insan başqa əməlləri zahirdə də oruç da daxil əməldir. Onu Allahdan başqa heç bilmir ki, oruçdur yoxsa yox. Və hədisə gəlir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, وَصِيَامُ جُنَّةٌ həqiqətən oruç deyir insan üçün bir qalxandır, bir sifərdir. فَإِذَا كَانَ يَوْمَ صَوْمِ أَحَدِكُمْ فَلَا يَرْفَثْ sizdən biriniz oruçda olduğu halda heç zaman qadına yaxınlıq etməsin. Həmçinin pis söz söyləməsin, cahillik etməsin, söyüş söyməsin. Əgər biri onu söyərsə, yaxud onu vurmaq istəyərsə, onu dalaşarsa, ona desin ki, mən oruçluyam, mən oruçluyam.
Muhammed'in nefsi elinde olan Allah'a and olsun ki orucunun ağzından gelen o pis koku Allah katında kıyamet günü mis giysinden daha hayırlıdır, daha temizdir, daha güzeldir. Hemçinin oruç için iki fereh vardır, iki sevinç vardır. O sevinçten birincisi orucu açtığı zaman insan orucu açtığı zaman sevinir, iftar vakti. İkinci sevinci ise orucuna göre sevaplarıyla karşılaştığı zaman, öz Rabbine kavuştuğu zaman sevinir. Həmçinin başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, cənnətdə bir qapı var ki, o qapına qapıya Rəyyan qapısı deyərlər. Və bu qapıdan yalnız oruç tutan insanlar girər. Və qiyamət günü çağırırlar ki, harada oruç tutanlar qalxarlar və gəlib bu qapıdan keçərlər və ondan sonra həmin qapı bağlanar və orada bir daha heç kəs keçməz. Başqa hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim Allah yolunda bir gün oruç tutarsa Allah Teala onun özünü cəhənnəmdən 70 il uzaqlaşdırar. Yəni burada təyin ki, bu fəzilətlər fərzə aiddir, həmçinin nafilələri də özündə əhatə edilir. Həqiqətən oruc əzəmətli bir ibadətdir və bunun əzəmətinin ən böyük dəlili odur ki, Allah Teala bu orucu nəinki bizim ümmətə, həm də bizdən əvvəlki ümmətlərə də fərz qılmışdır, bizdən əvvəlkilərə də fərz eləmişdir. Orucda böyük hikmətlər var. Bu hikmətlər həm dini hikmətlərdir, dini tərəfdən, həm ictimai tərəfdən, onu həm insanın şəxsi, sağlığı, hər bir tərəfdən orucda böyük hikmətlər var. Bunlardan ən birisi ayədə keçən orucun fərz olması ayın dağıtlarına buyurur. Oruc sizə fərz olundu ki, bununla təqvalı olasınız. Çünki hər bir əməldə qəsd olunan nədir? Təqvadır, Allah qorxusudur. Təqva da insanın özü ilə öz Rəbbi arasında bir sifər götürməsidir. Yəni bu da nə ilə olur? İnsanın haramlardan uzaq durması ilə, həmçinin vacib əməlləri yerinə yetirməsi ilə insan təqva sifətindən ayrılır. Yəni təqva mühüm bir sifətdir. Allah Teala hər bir ayədə, hər bir şeydə təqvanı əmr edir. Tələb olunan insandan təqvadır. Əsərlə Quran-ı Kerimdə buyurur: "Ya eyyuhəlləzîne əmrəttəqullâhe haqqa tuqâtih." Ey iman gətirənlər, Allah Teala'dan haqqı ilə qorxun. Təqvalı olun. "Ya eyyuhəlləzîne əmrəttəqullâhe ve qûlû qavlen sedîdâ." Ey iman gətirən, Allah'tan qorxun və doğru söz söyləyin. Və bu ayədə, bu vaxtda ayələr həqiqətən hesabsızdır. Həmçinin bilmək lazımdır ki, təqva vacib olan sifətlərdəndir. Təqvası olan kəsə Allah Teala heç zaman darda qoymaz. Allah Teala Quran-ı Kerimdə buyurur ki, "O men yettəqillah yecəl lehu məxrəcə." Kim Allahdan qorxarsa, təqvalı olarsa, Allah Teala onun üçün bir çıxış yolu edər və yarzıqı min heysə lə yəhtəsib və onu bilmədiyi bir yerdən rüzgəndirər. İnsan çalışmalıdır, bu daim o sifətə nail olsun. Və bu sifətə qazanmaq yollarından biri də mübarək Ramazan ayıdır. İnsan bu ayda bu sifətə qazanmağa çalışmalıdır. Həmçinin Ramazan ayının fəzilətlərindən biri də insanın haramları tərk edilməsidir. İnsanın bəzi illədiyi günahları tərk etməsidir. Və insan üçün bu ay bir fürsət ayıdır. İnsan üçün bir Allah Teala'nın açdığı bir qapıdır. İnsan bu fürsəti əldən verməməlidir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, burnu yerə sürtülsün. Soruşurlar ki, ya Rasulullah, kimin? Deyir, o kəs ki, Ramazana girir, Ramazandan bağışlanmamış çıxır. Bu Peyğəmbər sallallahu əleyhi və səlləm onun üçün bəddua edir ki, kim ki, Ramazana girir, Ramazandan bağışlanmamış çıxırsa, Peyğəmbər sallallahu əleyhi və səlləm onun üçün dua edir ki, bəddua edir ki, onun burnu yerə sürtülsün. Yəni bu insan belə bir fürsəti əldən verir. Həmçinin bu insan bu ayda bütün asiliklərdən çıxar, özünü qorumalıdır. Haramlardan çəkindirməlidir özünü. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, "Mən ləm yədə qavlə zur və ləməl bihi və cəhlə fəleysə lillə həcətun ən yədə taaməh və şərabə." Kim yalan danışmağı və ona əməl eləməyi, yalana əməl eləməyi, həmçinin cahilliyi tərk eləməzsə, Allah Teala'nın onun acısız qalmağına ehtiyacı yoxdur. Yəni insan günahlarında davamlı olacaqsa, sadəcə olaraq özünün nəfsini yeməkdən tutacaq, saxlayacaqsa, onun orucunda heç bir fayda yoxdur. Oruçda tam olaraq qəsd insanın acısız qalmağı deyil. İnsan nəinki bədəni ilə oruçdur, həmçinin dili ilə oruçdur, həmçinin gözü ilə oruçdur. Gözünü haramdan qoyur, dilini haramdan qoyur, əzalarını haramdan qoyur, həmçinin də qarnı ilə oruçdur. Oruc bütün hər bir şeyə aiddir. İnsanın saflaşdırılması üçün, insanın paklaşdırılması üçün oruc ən böyük səbəblərdən biridir. Həmçinin orucun hikmətlərindən
O insanı oruç gıybetten, yalanından, bu şeylerden insanın dilini koruyor. Hususen de gıybet ellemek Peygamberimiz sallallahu aleyhi ve sellem'e deyir. İnsanı gıybet elleyen adamın deyir. Artık öyle bir şey. Orucunu düz hemen alemler o meselede ihtilaf eyleseler de insan eti yemiş kadar günah kazanır ve bununla da bazı alimler diyor ki, hatta değiller ki gıybet elledikten insanın orucu bozulur. İnsan o derecede tehlikelidir. Kimisi gıybetini elemek, kimisi hakkında danışmak. İnsan bacardığı kadar oruçta olan insan dilini korumalıdır. Dilini haramdan, yalandan, böhtandan, gıybetten, söz gezdirmekten, bu kimi şeylerden dilini korumalıdır. Bu şeylerden insan daima korunmalıdır, hususen Ramazan'da. Hemsinin orucun faydalarından insan orucun hikmetlerinden biri de insanı acılığa, susuzluğa öğreştirir. İnsanı çetinliklere öğreştirir. İnsan bu şeylere öğreşir. Artık bunun için bu şeylerde problem olmuyor. Hemsinin orucun faydalarından insan az Müslüman az kardeşlerini hatırlayır. Oruçta olan da ki sen bir ay az da çekersen ama o insanlar illerle o azlıktadırlar, o çetinliktedirler. İnsan o kardeşlerini hatırlıyor ki benim bir az kardeşlerim var. İnsanın ister istemez kalbinde merhamet yaranır. Kalbinde onlara karşı rahmet yaranır ki onlara kömek eylemek fikrine düşür. Ama daima yiyipsen, daima rahatlık sende olan hiç zaman acıları fikirleşmiyor. Ama ya bizde de bir misal var ki diyor ki tokun acıdan haberi olmaz. Yani insan acı olmasa acıların halini, az insanların halini bilmez. Bütün orucun faydalarından oruç insanları beraberleştirir. Oruç insanlara beraberlik gösterir. Buna da varlı kası farkı yoktur. Evinde yemek var, yok yemek yoktur. Herkes oruç tutur. Yani sen Allah katında berabersen, senin de yemek vaktin fecir doğana kadardı. Fecir doğandan gün batana kadar yemek yemirsen varlı da kasıf da aynı şey emir olur. Varlıya icazı gelmeyip ki gün orta yemek yiyebilir alabı olarak. Hamı beraberce. Bu da insanlara beraberliği gösterir. Hemcin orucun faydalarından oruç nece ki bunu tıbbi sübut edir. Yani sayısız hesapsız hastalıklar için muhalicedir. Ne kadar mide bağırsak hastalıklar için oruç en büyük muhalice usuludur. Düzgün insan bu orucu bu şey için, hani muhalice için tutmamalıdır. İnsanın niyeti Allah Teala ona emredip, onu yaradan Rabbi ona emredip diye oruç tutmalıdır. Çünkü ihlas her bir emelin kabul olmasında iki tane şart var. Birinci emelin Allah için olması, ihlasla olması. İkinci de Peygamberimiz sallallahu aleyhi ve sellemin ettiği gibi etmek. Ama bu şarttan bir her hansı biri olmazsa hemen amel batildir ve kabul değil. Ama insan Allah için tutur ve o kimi şeyler, əlavə faydalar onsuz da gelir. Ama insanın niyeti əlavə o faydalar olarsa esas gayeni itirmiş olur. Hemçinin orucun faydalananlar, oruç Müslümanları bir yere cem edir. Görürsen ki Müslümanlar ayrı vakti, ne kadar Müslümanlar birbirinin yüzünü görmeyen insanlar iftar vakti bir meclislere yığılırlar. Beraber iftar edirler. Ve onların kalbinde sözsüz ki sevgi, muhabbet daha da artır. Hemşire teravih namazları. Teravih namazında mescitlere yığılırlar. Beraber bir yerde teravih namazını eda edirler. Bu da gösterir ki onların arasında ülfet yaranır. Arasında mehribançılık yaranır. Hemşirin Ramazan'ın fezletlerinden, hikmetlerinden insan için fırsat yaranır ki ibadetlerini çoğalsın. Evveller Kur'an okumursa artık Ramazan'da Kur'an okumaya başlayır. Okuyabilmeyen Kur'an okumayı öğrenir. Öğrenenler ise daha tilavetini çoğaldır, güzelleştirir, daha da artırır. Bu da insanın Ramazan'ın olan fezletlerindendir. Hemşirin Ramazan'ın fezletlerinden ki insanı ibadetlerde öğreştirir. İnsan bir ay gece namazı kılarsa, yani teravih namazı kılarsa, Ramazan'dan sonra da hangi bu insan gece namazı kılmayan insan da olsa, Ramazan'dan sonra artık öğreşmiş olur bu ibadete. Devamlı olarak bu ibadete emel edilir. Sözsüz ki Ramazan ayı bu çok mübarek bir aydı. Çok hayırlı, bereketli aydı. Bu ayda çok büyük hadiseler baş vermiştir. Bunlardan en birincisi Kur'an-ı Kerim nazil olmuştur. Kur'an-ı Kerim Ramazan ayında nazil olmuştur. Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki biz o ayda Kur'an'ı nazil ettik. Ramazan ellezî unzile fîhil Kur'an. Ramazan o aydır ki biz o aydır diye Kur'an-ı Kerim nazil olmuştur. Ve bu da hemçinin Kur'an Ramazan ayında
İslamın ən əzəmətli döyüşü, Bədr döyüşü baş vermişdir. Bədr zəfər müsəlmanların kafirlər üzərində qələbəsi baş vermişdir. Həmçinin Ramazan ayında Allah Taala öz rəsuluna Məkkəni fəth elətdirmişdir. Orada Quran-ı Kərimdə buyurur: "İnna fətəhnə ləkə fəthən mubinə." Biz sənə açıq-aydın bir fəth verdik. Yəni Məkkənin fəthini Allah Taala açıq-aydın fəth adlandırdı və bu da nə zaman baş vermişdir? Ramazan ayında baş vermişdir. Həmçinin Ramazanın fəzilətlərindən Ramazan ayında Allah Taala öz rəsuluna, Peyğəmbər sallallahu əleyhi və onun ümmətinə 5 dənə böyük xislət vermişdir ki, hansı ki bu bundan əvvəlki ümmətlərə verilməmişdir. Onlardan ən birincisi bu verilən fəzilətlərdən ki, necə ki hədisdə keçdi ki, Ramazan ayında oruç tutanın ağzından gələn iyi Allah katında qiyamət günü ən gözəl misk iyisindən daha yaxşıdır, daha üstündür. Həmçinin Ramazanın fəzilətlərindən mələklərin oruç tutan insan üçün dua etməsi, onun üçün bağışlanma diləməsi, ta o orucun açana qədər mələklərin onun üçün bağışlanma diləməsi. Həmçinin üçüncüsü, bu 5 xislətlərin üçüncüsü, Allah Taala hər gün onun üçün hazırladığı cənnəti bəzəyir. Həmçinin dördüncüsü, böyük şeytanlar bu ayda bağlanır, insana vəsvesə verə bilmir. Bu 5-ci də onun gecənin axırında onun həmin günün günahları bağışlanılır. Bu göstərir ki, Ramazan həqiqətən böyük əzəmətli bir aydır. İnsan bu fürsəti əldən verməməlidir, bu fürsətdən tam istifadə etməlidir. Həmçinin bu ayın bərəkətindən bu ayda təravih namazı məşru qılınmışdır. Müsəlmanlar bir yerə yığılır, bu ayda təravih namazını əda edirlər. Yəni, insan bu namazı hərisi olmalıdır, bu namazı bu vaxtı vaxtında qılmalıdır. Vaxtında, yəni heç zaman boşa bırakmamalıdır. Bu namaz fərz olmasa da, vacib olmasa da, amma təkid olunmuş bir sünnətdir. Amma insan çalışmalıdır bu sünnəyi tərk etməsin. Çünki bu daimi olan deyil ki, bir gün qılmayayım, sabah qılacağım. Yəni, bu az bir müddətdir, insan bu fürsəti əldən verməməlidir. İnsan ona görə də çalışmalıdır, Ramazana hazırlaşmalıdır, özünün mənəvi hazırlaşmalıdır, həm oruçlara, həm ibadətlərə hazırlamalıdır, elədiyi bütün günahlara tövbə eləməlidir və bilməlidir ki, bu ay onun üçün fürsət ayıdır, bağışlanma ayıdır. Onun üçün böyük fürsətlər var. Və bilmək lazımdır ki, Ramazanın orucun əsas nəyi var? Bir rükünü var. Oruc üçün dənədən ibarətdir. İki rükünü, əsas alimlər gətirir. İki rükünü var. Onlardan birincisi niyyətdir. Çünki hər bir əməlin qəbul olmasında şərt nədir? Niyyətdir. O da orucdan da hər gün şərt deyil ki, sən səhər deyəsən ki, mən niyyət edirəm bu gün hain içində oruc tuturam. Yox. Sənin bilməyin ki, sən orucsan, bu sənin niyyətindir. Və bu da insan bizim dediyimiz niyyət axşamı deyən Ramazanından bir gün qabaq. Sən axşam bilirsən ki, sən sabah orucsan, bu sənin niyyətindir. Hər hansı bir niyyət, hər hansı bir şey tələffüz eləməyə ehtiyac yoxdur. Və Peyğəmbər sallallahu əleyhi və onun sahabələrindən bu barədə bir şey gəlməmişdir ki, onlar hər hansı bir dillə niyyət elələr. Və niyyətə də dəlil Peyğəmbər sallallahu əleyhi və deyir ki, "Mən ləm yəcma əs-siyam qabl-əl-fəcr fəla siyam lə." Kim fəcrdən qabaq niyyət etməzsə, onun orucu yoxdur. Hər insan bilir ki, sabah orucsan. Bu sənin artıq nədir? Sənin niyyətindir. Yəni, sən niyyət eləməlisən, bilməlisən ki, sən sabah orucsan, sabah Ramazan gelir deyə oruc tutmağa niyyət eləməlisən. Orucun ikinci rükün isə orucu pozan şeylərdən, fəcr doğan, ikinci fəcr doğandan gün batana qədər orucu pozan şeylərdən çəkinmək lazımdır. O şeylərdən uzaq durmaq lazımdır. Və niyə görə ikinci fəcr dedik? Çünki fəcr iki dəfə doğur. Birinci fəcr və ikinci fəcr. Birinci fəcrlə ikinci fəcrin arasında fərq odur ki, birinci fəcr ilk doğanda elə ki, məşriqdə məğribə doğur, göy üzərində nazik palasa kimi göyə tərəf doğur, ağarır. Və o daimi qalmır. Tez də çəkilib gedir. İnsan o vaxt yiyə bilər, problem deyil. Amma ikinci fəcr doğanda artıq sübh namazı girir. İkinci fəcr isə palasa enə tərəf olur, yəni şimaldan cənubə tərəf olur, gün çıxan tərəfdə. Enin istiqamətdə olur deyə ona görə onunla bilinir. Bu birinci fərqidir. İkinci fərqi də odur ki, ikinci fəcr itmir.
doğandan sonra daha itmir. Ama birinci fecer doğur da tez de itir. Ha, bu rükünleri bilenden sonra bilmek lazım ki orucu pozan müəyyən şeyler var. İnsan oruçta olduğu zaman bu şeylerde çekilmelidir. Onlardan birincisi qəsdən yiyib içməkdir. Qəsdən yiyib içmək orucu pozur. Ve kim qəsdən yiyib içərsə artık tövbe eləməlidir. Allah'tan bağışlanma diləməlidir. Həmin gün orucunu tamamlamalıdır. Mən orucu pozdum diye devam etməlidir yeməyinə. Akşama kadar devam etməlidir. Ve həmçinin o günü sonradan qaza etməlidir. Orucu qəsdən pozmaq büyük günahlardandır, kəbairlərdəndir. Ama insan bilmədən yiyib içərsə, özündən asılı olmayaraq, özündə xəbərsiz olaraq yeyərsə, birdən bilərsə ki, ben oruçluyam, orucuna devam etsin, çünkü onun orucu pozulmuyor. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Men nesiye ve huve saimu fe akala gavu şerib, fel yutim masabaha fe innem atanahu Allah ve sekah. Kimdir unuttuğu halda yiyib içərsədir, o diğer orucunu tamamlasın, çünkü onu yedizdir, biçizdiren Allah Ta'ala'dır. Orucu ikinci pozan şey, insanın qəsdən qusmasıdır. Peygamberimiz sallallahu aleyhi ve sellem buyuruyor ki, Mən zərə ahvazı qeyd, fələ qada aleyhi və mən istəqa fə aleyhil qada. Kimə ki qusmaq gələrsə özündən asılı olmayaraq, onun orucunda problem yoxdur, ona qəza lazım deyil. Amma kim ki özünü qusdurarsa, onun artıq orucu pozulmuşdur, o orucunu qəza etməlidir. Orucu pozan üçüncü şey, qadınların heyzli və nifaslı olmasıdır. Yəni xəstəlikdə olmalı. Həmçinin doğuşdan sonra gələn qan vaxtı qadın oruç tutmur. Və bu halda qadın sonradan, bax onun halına görə bəzi alimlər deyir ki, qəza edirlər və bəziləri deyir ki, yox, həmin günlərin əvəzini hayızlı qadın sözsüz ki, həmin günlərin əvəzini qəza eləməlidir, həmçinin nifası. Amma şey halında olan, məsələn, əgər uşaq əmizdirirsə, yəni ona o səbəblər isə artıq orta böyük ixtilaf var, yəni alimlər deyir ki, amma heyzdə görə insan nə edir? Həmin günlərin əvəzini sonradan qəza edilir. Ayşə radiyallahu anha hədisinə görə ki, "Kunna nu'mar bi qada'i savm və la nu'mar bi qada'i salah." Biz orucu qəza eləməyə əmr olunardıq. Namazı da qəza eləməyə əmr olunmazdıq. Bu orucu pozan şeylərdən biri də nədir? İnsanın Ramazanın günorta vaxtı öz ailə yoldaşı ilə cinsi əlaqədə olmasıdır. Bu Yəni, orucu pozan şeylərin ən şiddətlisidir. Və bunun haqqında da Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Hüreyrənin hədisidir ki, Buxari müslimdə keçən hədisdir ki, sahabə gəlirdi, ya Rasulallah, həlak oldum. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, sən nə həlak elədi? Deyir, ya Rasulallah, Ramazanda oruçlu vaxtıdır, ailəmlə əlaqədə oldum. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, azad etməyə bir qulun var mı? Deyir, yox ya Rasulallah. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm soruşur ki, Bəs 2 ay dalbada, yəni ardıcıl olaraq oruç tuta bilərsənmi? Peyğəmbər, sahabə deyir, yox, ya Rasulullah, gücüm çatmaz. Peyğəmbərimiz s.ə.v. buyurur ki, bəs onda 67 nəfər yedirtməyə gücün çatar mı? Deyir, yox, ya Rasulullah. Və Peyğəmbər s.ə.v. susur. Bu zaman Peyğəmbərimiz s.ə.v. böyük bir qabda xurma gətirirlər. Yəni, təqribən hədisdə gəlir ki, təqribən 60 sayə qədər xurma gəlir. Bəzi 30 saat gəlir. Böyük bir miqdarda xurma gəlir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm soruşur ki, o sual verən haradadır? Deyir, buradayam ya Rasulullah. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir, götür bunu, apar sədəqə elə. Deyir, ya Rasulullah, məndən fəqir nəmi? Yəni bu and olsun Allaha ki, bu 2 dağ arasında, yəni Mədinə şəhərində məndən fəqir yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm gülür, deyir, apar o zaman ailənə yedirt. Yəni bunun alimə fayda çıxardır ki, kim orucunu cinsi əlaqə ilə pozarsa, artıq onun üzərinə ən birinci vacib olan nədir? Qol azad etməkdir. Mümkün də qol olmadığı üçün ikinci o 2 ay dalğa ardıcıl olaraq oruç tutmalıdır. Əgər bir səbəb ilə orucuna fasilə verərsə, təzdən başlamalıdır. Yani, davam etmək yox, arada bir gün fasilə verim yox. Hətta 59 gün oruç tutarsa, 60-cı günü hansı səbəbə görə tərk edilərsə, adi üzrsüz səbəbə görə tərk edilərsə, təzdən birinci gündən başlamalı, 60 günə açmalı. Əgər oruç tutmağa qadir deyilsə, xəstədirsə, yəni hansısa xəstəliyimizsə, üzür, doğrudan da üzürü varsa, o zaman 60 nəfər yedirtməlidir. İstər 60 nəfər bir dəfə yedirtsin, istər bir nəfəri 60 gün yedirtsin. Bu da bunun
kəffarəsidir. Həmçinin oruc pozan şeylərdən qan aldırmaqdır. Peyğəmbər sallallahu əleyhi və səlləmə görə ki, aftara el-hacim el-məhcum qan alan da, aldıran da orucu pozulmuşdur. Qan alanın orucu pozulması isə ona görə orucu, çünki o vaxtı indiki buyunuz kimi bir şeylərlə belinə qoyardı və qan alan adam ağzından sorardı. Və orada təhlükə var ki, onun sorduğu qandan bunun ağzına gedə bilər deyə, ona görə onun da orucu pozulur. Amma bugünkü günü ya qan insan qan alırsa, bugünkü cihazlarla yaxud başqa şeylərlə qan alırsa, onun orucu pozulmur. Sadəcə olaraq kimin orucu pozulur? Qan aldıran kəsin orucu pozulur. Yəni, dildən qan aldırmaq kimi. Həmçinin qardaşlar, oruçda bəzi ədəblər var. Oruçdan üçün bəzi ədəblər var. Bu ədəblərdən birincisi səhur eləməkdir. İnsan səhura həris olmalıdır. Peyğəmbərimiz s.ə.v. təsəhhürü fəinnə fəsəhhürü bərəkə. Səhur edin. Həqiqətən səhurda bərəkət vardır. Səhur yəni bizim bildiyimiz, yastıq dediyimiz şeydir. Və Peyğəmbər s.ə.v. bizə bəyan edir ki, burada bərəkət var. İnsan o bərəkəti qaçırmamalıdır. Hətta insanın yeməyə bir iştahı olmasa da belə, ən azı bir stəkan su ilə onu yerinə yetirməlidir. Peyğəmbər s.ə.v. hədisinə görə ki, təsəhharu və ləv bir cürətin mə. Peyğəmbər s.ə.v. deyir, bir qab su ilə olsa belə, istəhur edin, yəni istəhuru əldən buraxmayın. Həmçinin ədəblərdən, orucun ədəblərindən səhuru gecikdirməkdir. İnsan səhuru tam axır vaxtına qədər gecikdirməkdir. Məsələn, sabah namazının vaxtı saat 4-dədirsə, 4-də 4-ə qədər yeməlisən, məsələn, ta azana verim, bir neçə dəqiqə qalana qədər yeməlisən. Amma bəzi insanlar, məsələn, gecə qalxır 2-də, 3-də yeyir, ki, mənim bu səhurumdur. Yəni, burada problem yoxdur, amma sünnət nədir, daha gözəl olanı nədir, ən axır vaxtında yemək. Yəni, buna da dəlil nədir, Zeyd ibn Sabit radiyallahu anh hədisi ki, deyir ki, Peyğəmbər s.ə.v. bərabər səhur elədik, sonra da deyir, namaza qalxırdı. Soruşdum ki, Ənəs radiyallahu anh soruşur ki, soruşdum ki, sahurla sabah namazının arasına qədər idi, bir 50 ayə oxunan qədər. Yəni, 50 ayə ilə çəkər 4-5 dəqiqə. Həmçinin burada bir şey də var ki, insan əgər sahur elədiyi zaman azanı eşidərsə, sahur elədiyi zaman əlindəkini yiyə bilər. Ağzındakini və əlindəkini yiyə bilər. Amma o demək deyil ki, sənin qabağında böyük yeməklər var. Mənim hamısını yiyə bilər. Yox, onu yiyə bilməzsən. Əlində nə var? Əlindəki tikəni, bir də ağzındakini yiyə bilərsən. Hatta azan verilə-verilə yiyə bilərsən. Burada bir problem yoxdur. Buna da dəlil Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi ki, "Əgər səmiə əhadukum min nidə vəl inəu alə yədihi fəlā yəḍəʿu hattə yəqḍi hājatahu minhu." Hədis İbn Macidə və Əbu Davudda deyir Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər sizdən biriniz azanı eşidərsə və qabı da əlində olarsa deyir, onu deyir, ehtiyacını ödəməmiş, onu qurtarmamış, o deyir, onu yerə qoymasın. Həmçinin orucun ədəblərindən nədir? İnsanın faydasız sözlərdən, zarafatlardan, boş-boş şeylərdən özünü qoruması, o şeylərdən uzaq olması, vaxtının qədrini bilməsi, hətta ki, oruca fayda verməyən şeylərdən özünü uzaqlaşdırmasıdır. Həmçinin Ramazanın ədəblərindən, müstəhəb olan əməllərdən, oruçluqda nədir? İnsanın səxavətli olması, əlavə sədəqələri çoxaltmaq, savab əməllərini, başqa əməllərini həmişə çoxaltmaq, elədiyin əməl, hər bir ibadəsini daha da artırmaq. Namazlardır, məsələn, duha namazı qılmırdınız, artı duha namazını qılırsan, başqa əməllərdir, eləmirdiniz, eləyirsən, məsələn, duha qılırsan, 4 tükət qılırsan, artıq onu 6, yaxud 8, 12 qılırsan, daha da çoxaldırsan savab əməlləri. Həmçinin Quran oxumaq, Ramazanda müstəhəb olan əməllərdən biri də nədir? Quran oxumaqdır. Quran oxumağı öyrənmək. Çünki Ramazan Quran ayıdır. Bu ayda Quran-ı Kerim nazil olmuşdur. Və buna da dəlil Peyğəmbər s.ə.v. hədisi ki, Peyğəmbər s.ə.v. insanların ən cömərdi idi və Ramazan gəldikdə isə bu cömərtlik daha da artardı. Və Cəbrail ə.səlam deyir, hər gecə deyir Peyğəmbər s.ə.v. yanına gələrdi və Peyğəmbər s.ə.v. Quranı ona ərz eləyərdi. Peyğəmbərimiz s.ə.v. Quranı ona oxuyardı. Və bu axırıncı ildə Peyğəmbərimiz s.ə.v. Quranı hər il Peyğəmbərimiz s.ə.v. Cəbrailə oxuyardı və Quranı bir dəfə Ramazanda xətm eləyərdi Cəbrailə ə.səlamın qarşısında. Axırıncı isə tam olaraq 2 dəfə xətm eləmişdi. Həmçinin Ramazanın ədəblərindən axşam iftar açmağı tezləşdirməkdir. Yəni azan verildisə, imam Allahu Əkbər dedisə, müəzzin Allahu Əkbər dedisə, artıq sən orucunu açmalısan. Azanın qurtarmağını və yaxud ulduzun çıxmağını gözləməməlisən.
Peygamberimiz sallallahu aleyhi ve sellem söylüyor ki, لَا يَزَلُ النَّاسُ بِخَيْرٍ مَا عَجَّلَ الْفَطَرُ. Peygamberimiz sallallahu aleyhi ve sellem diyor, insanlar ne kadar ki iftara tezleştirecekler, o kadar insanlar hayır üzerindedir. Ama çok cesur olsun ki, bazı batıl fırkalar ulduz çıkmağı gözleyir. Ulduz çıkmamış, yani tam karanlık düşmemiş orucunu açmırlar. Sözsüz ki, bu da Yahudilerin sıfatlarıdır. Yahudilerin şeriyetində, İsrail olanların şeriyetində orucunu açma vaxtı tam gün batımından sonra ulduzlar çıkan vaxtıydı. Bunlar da sözsüz ki, bu məsələdə onlar həmin fikir, o batıl əqidə olanlara oxşayırlar. Həmçinin orucu müstəhəbdir ki, insan xurma ilə açsın. O da xurma yoxdursa, su ilə açmaq müstəhəb olan əməllərdəndir. Həmçinin orucu müstəhəb olan əməllərdən insanın iftar vaxtı sünnədə vardə olan duanı etməsi. Zəhəbə Allah məhubəndə və təllətəl uruq və zəhəbətəl əcrə inşallah. Bu duanı əzbərləyə, bu duanı etməsi və müsəlman qalasında bu duada var. Zəhəbə Allah məhub, susluq etdi. Bu təllətəl uruq, damarlar yaşlaşdı, islandı. Və zəhəbətəl əcrə inşallah və əcrə də inşallah sabit oldu. Bu duanı əzbərləyə, bu duanı oxuması iftar vaxtı müstəhəb olan əməllərdəndir. Həmçinin qardaşlar, bəzi əməllər də vardır ki, bu əməllər mübah əməllər sayılır. Yəni, şəriətimizdə caiz olan oruçluya caiz olan əməllərdən sayılır. Bunlardan birisi insanın sərinlənmək üçün hamam çimməsidir. Amma bu şərtlə ki, məsələn, daha gedib suda suyun altına ki, vurmursan, kəllə vurmursan. Yəni, insan hamamda girə bilər, üstünə suda ki, sərinlənə bilər, başını çimə bilər, yəni, bir sıra ala bilər. Həmçinin hətta çayda da başını tam suya soxmamaq şərti ilə gedib çim, sərinlənmək üçün çimə bilər. Həmçinin insanın ağzını, burnunu, ağzını yaxalamağı, ağzını yaxalamasıdır. Yəni, ağzında susluq hiss eləyərsə, ağzını yaxalamaq, burada bir problem yoxdur, bu da caiz olan əməllərdəndir. Həmçinin evli insanın öz həyat yoldaşını öpməsində bir problem yoxdur. Yəni, bu şərtlə ki, öz nəfsinə qalib gələ biləcək, ondan bir problem olmayacaq, yəni artıq yəni cinsi əlaqəyə getməyəcəksə, onun öpmək, orucunu oruc öpməkdə heç bir problem yoxdur. Həmçinin insan gecə öz yoldaşı ilə cinsi əlaqədə olarsa və yaxud özünü ayıldığı zaman cünublu görərsə, o orucuna davam edir, onun orucunda bir problem yoxdur. Yəni artıq sübh namazı girir, hələ də qusur almayıb, burada bir problem yoxdur. Həmçinin caiz olan əməllərdən insan sivakdan istifadə edə bilər. Həmçinin diş fırçasından da istifadə etməkdə problem yoxdur. Həmçinin göz damcısı, bu kimi şeylərdə problem yoxdur. Həmçinin oruçda caiz olan əməllərdən məsələn, bəzi iynələrdən istifadə etmək. Məsələn, tibbi iynə. Amma bu şərtləki tərkibində heç bir vitamin olmamalıdır. Amma dərmanlar isə dərman, hər bir dərman, ağızdan gedən hər bir dərman orucu pozur. Həmçinin qardaşlar, bu məsələ Ramazanda əsas diqqət, ən mühüm diqqət olunan bir şey təravih namazıdır. Təravih namazına həris olmaq lazımdır. Təravih namazlarını qorumaq lazımdır. Vaxtı-vaxtında yəni gecikdirmədən cemaatla təravih tək əgər cemaat varsa cemaatla qal. Cemaata imkan yoxsa ən azından təkcə özün qal. Yəni bunun vaxtını keçirmə çünki bu müqəddəs ayda bu sənin üçün bir fürsətdir. Sənin üçün Allah Taala'dan bir rəhmətdir. Bunu istifadə elə, haqqını ver. Həmçinin deyir ki, inşallah Ramazanın axırında əsas mühüm şey gəlir, qədər gecəsi var bu ayda. Allah Taala bu bir elə bir gecə yaradır ki, bu gecə min aydan içində qədər gecəsi olmayan min aydan xeyirlidir. Yəni Allah Taala Quran-ı Kərimdə deyir, Leylətul Qadr xeyrun min əlfi şəhr. Qədər gecəsi içində qədər gecəsi olmayan min aydan daha xeyirlidir, ondan daha üstündür. İnsan bu gecəni fəziləti tutmaq üçün çalışmalıdır. Bunun üçün ibadətini daha da artırmalıdır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Mən qama leylətə qədər imanı və ihtisabı qufir Allah mə təqəddəmə min zəbbi." Kim qədər gecəsini imanla və əcrini Allahdan tutaraq umaraq qalxarsa, namazda ibadətdə keçirərsə, onun keçmiş günahları bağışlanar. Və insan buna həris olmalıdır. Həmçinin Ramazanda mühüm olan əməllərdən biri də Ramazanın axırında bayram namazının qılınmasıdır. Bayram namazının məsciddə cəmaatla qılınmağa həris olmaq lazımdır. Buna diqqət eləmək lazımdır. Həmçinin bayram namazından öncə, namazı getməmişdən öncə 2-3 gün əvvəl və yaxud 1 gün əvvəl təzəkkətini çıxartmaq. Hər bir insan, yəni 2 kilo yarım, 3 kilo miqdarında
İnsanların əsas ruh istifadə edildiği ərzaqdan ailədə adam başına sədəqə çıxartmalıdır, fitrə zəkatını çıxardıb kəsib olaraq paylamalıdır. Yəni bu da undan, düyüdən, vermişdir, makaron, bu kimi şeylərdən çıxarılır. Yəni bugünkü bizdə onlar əsas ərzaq bunlardan ibarət olduğu üçün bu kimi şeylərdən çıxarılır. Və bu da ehtiyacı olan kəsiblərə paylanılır, həqiqi kəsiblərə paylanılır. Əsas bu məsələlərdir. İnsan bu şeylərə diqqət eləməlidir. Çalışmalıdır, vaxtını Ramazanda israf edəməsin. Vaxtına həris olsun, vaxtının qədrini bilsin. Bilsin ki, hər bir dəqiqə ya onun lehinədir, ya onun əleyhinədir. Çalışsın ki, o hər bir dəqiqəni öz əleyhinə etməsin, öz lehinə etsin və buna həris olsun. Allah təala istəyirəm ki, bizə eşidib faydalanmadan etsin, eşidib yaxşısına tabi olmadan etsin. Bizi Ramazanı haqqı ilə tutun, bu ayı ibadətlə keçirəkmədən eləsin. Subhanallahumma bihamdika, əşhədu an la ilaha illallah, vahdahu la şərikə lah.